iş yerləri və tələbələr parking güzəştləri oluna bilərmi? Məsələn, adam var ki, bir nəfər gündəmə gətirmişdi. Musiqiçi də, klarnet ifaçısı da gündəmə gətirmişdi. Sonra bir tələbə gündəmə gətirdi ki, məsələn, biz burada təhsil alırıq, oxuyuruq, bunun qarşısında parking bizim üçün ödənişlidir. Bir də işləyənlər var. Məsələn, orada yaşayan əhali üçün nəzərə alınır, amma məsələn, orada işləyən adam var. Elə gününün böyük hissəsini burada keçirir. 6-7 saat orada saxlayır maşını. Onlar hər gün o qədər pulu verməlidirlərmi? Onlar üçün güzəş tətbiq oluna bilərmi? Bu məsələni araşdırmışıq. Nərmanov rayonu Həsən Əliyev küçəsindəyik, ərazidə iki universitet yerləşir. Bu əraziyə az parking quraşdırılır. Amma müəllimlər və tələbələr isə bundan narazıdır. İqtisad universitetinə gəlmişəm və burada onun qabağıdır, parkingdir. 1 manat problem yoxdur verir, amma 7-8 manat yoxdur. 6 saat, 8 saat burada olan əməkdaş və müəllimlər üçün məncə bir ayrıcalıq olmalıdır. Yəni, əvvəl bura ödənişsiz idi, elə qalardı da. Həm də burada müəllimlər var ki, səhər siməyini işləyir, gün orta siməyini işləyir. Uzun müddət ərzində maşın saxladığı da çox yazıb yəni. Məncə doğrudur, yəni olması daha yaxşıdır ki, maşınların saxlanılmasına şərait yaradılır, yəni yer olur. Ki, nəq pulunu ödəyirəm, çıxıb gedirəm, mənə elə sərf eləyir. İndi bax, nədir, megabayt lazımdır, nə lazımdır, mesaj lazımdır. İndi çağ olsun, uşaqlar yaxınlaşırlar. Bu qaydalar həm nizam intizamın yaradılmasına, eyni zamanda qanunsuz pul yığımının qarşısını almaqla maliyyə şəffaflığının təmin olunmasına xidmət edən addımlardır. Parklama yerlərinin idarə olunmasından sonra bəzi küçələrdəki artıq sıxlıq müşahidə olunurdu. İndi hal-hazırda xeyli sayda boş yerlər müşahidə olunur. Təşkil olunmuş parklama yerindən 100 metr radiusda yerləşən ev və binalarda yaşayan sakinlər və qeydiyyatda olan sakinlər fərdi parklama talonu üçün müraciət edərək həmin yerlərdə ödənişsiz şəkildə maşınlarını saxlaya bilərlər. Vətəndaş evində axşamlar olur. Yəni səhər saat 8-də, 9-da işə gedir bu, axşam da 7-də, 8-də evinə gəlir. Dolayısıyla onun əsas güzəşt verilməli olan yer elə iş yerinin ətrafında olmalıdır. Bu məsələdə qanunvericilik özləşdirilməsini tapmayıb. Yəni belədir ki, bu məsələ vətəndaşlar üçün həm əlavə yük yaradır, xərc yaradır, həm də onların hüquqlarının, əsasən də bu əmək hüquqlarının, işçilərin hüquqlarının müəyyən pozuntularına səbəb olur. Millət vəkili Fəzail Ağamalı parking sahəsinin genişlənməsini müsbət dəyərləndirsə də, paralel digər addımların atılmasının da vacibliyini bildirdi. Tələbələr var, müəllimlər var, ali məktəblərin qarşısında. Bunlar da hansısa bir formada o güzəştlər kateqoriyasına salmaq lazımdır. Çünki onlar da tələbə gəlib 7 saat auditoriyədə olur, universitetdə olur. Müəllim gəlir səhərdən axşama kimi universitetdə olur. O küllü miqdarda onun büdcəsinə mənfi təsir göstərir. Qanunvericiliyə əsasən iş yerlərinə münasibətdə, təhsil müəssisələrinə münasibətdə və digər hallarda imtiyazlar nəzərdə tutulmayıb. Önəmli məsələdir. Əlbəttə ki, insanlar ən azı səhər saat 8-dən 6-ya qədər işdə olan insanlar var. Bəli. Və əmək haqqı da o qədər çox deyil. Hər saatı da puldur. Nə qədər qazanırsan ki, parkingə o qədər pul ödəyəsən. Ondan sonra belə baxanda taksi ilə gedib gəlmək daha sərf eləyər. Ona görə o iş yerləri məsələsində nəzərə alsalar, məsələn, daimi iş yeri müəllimlər var ki, neçə ildir orada işləyirlər də. İllərdən, bəli. Biri var, məsələn, hansısa obyekt olsun, hər gün işə gələnlər də dəyişsin, o çıxır, o girir. Yəni, amma daimi iş yeri olanlar var. Onlar ən azından nəzərə alınmalıdır deyə düşünürəm. Müəllimin əmək haqqısı nə qədərdir ki, dursun hər gün 8 manat ya da nə bilim, daha az ya da çox parkingə pul ödəsin. Önəmli məsələlərdir. Məncə, hansısa bir formada bu problemi aradan qaldırmaq lazım.